Ali təhsil müəssisələrində təhsil alan tələbələr sonradan hansısa səbəbdən ixtisasını və ya təhsil ocağını dəyişmək istəyir. Məsələn, 200 bal toplayan tələbə daha yüksək bal tələb olunan ixtisasa keçir. Bu isə deməkdir ki, yüksək balla qəbul olan tələbə ilə aşağı bal yığan tələbə arasında heç bir fərq olmur. Tələbələrin transfer qaydaları həyata keçirilərkən nələr nəzərə alınır? Ətraflı sujetdə. Mövcud vəziyyət adını və üzünü göstərməyimizi istəməyən tələbənin də başına gəlib. Tələbə bildirir ki, o universitetə cəmi 260 balla daxil olub. Hazırda təhsil aldığı ixtisasın giriş balı isə 350 baldan çoxdur. Hazırda təhsil aldığım təhsil müəssisəsinə 4 il öncə transfer.az saytı vasitəsilə köçürülmüşəm. Həmin saytda köçürülmənin mümkün olduğu təhsil müəssisələrinin ixtisaslarının adını qeyd elədilər. Köçürülükdə təhsil aldığım ixtisasın belə qəbul ballarım 350 baldan artıq idi. Demək olar ki, hər il qəbul imtihanlarında 1-2 bal fərqinə görə tələbə adını qazanmaqdan məhrum olanlar da olur. Bəziləri isə istədiyi ixtisasa qəbul ola bilməsə də, sonradan transferdən yararlanmaqla istədiyi ixtisası seçə bilir. Nəticədə tələbənin ilkin olaraq topladığı bal aşağı olsa da, sonradan daha yaxşı ixtisasda təhsilini davam etdirir. Tələbələr deyir ki, bunun üçün hansısa çətinliklə də rastlaşmayıblar, xüsusi sənəddə tələb olunmayıb. Mənim bir qrup yoldaşım, yəni bu transferlə keçib bizim universitetə. O, deməli, Dövlət Nefti Sənaye Universitetində oxuyurdu. Sonra bizim ixtisası keçmək istədi. Əvvəl oxuduğu ixtisasla, indi oxuduğu ixtisasla sadəcə 10 bal fərq var. Qrupumuzda elə bir uşaq var ki, dəyişmək istəyir. Hansı ki, nəyə görə öz istədiyi ixtisasa düşə bilməyib, bala çatmayıb. Hazırda bu ixtisasa məmnun olmadığına görə dəyişib, əvvəlki istədiyi ki, var idi, ona daxil olmaq istəyir. Mütəxəssislər deyir ki, transfer məsələsindəki boşluqlar əvvəl çox idi. Transfer Edu Az portalı fəaliyyətə başladıqdan sonra bu boşluqlar da aradan qaldırılıb. Bu il müraciət edən həmin tələbələrin demək olar ki, heç biri ixtisaslarını dəyişə bilmədi və düşünün ki, 300 balla və yaxud da ki, 250 plus balla tələbə daha yaxşı ixtisasda təhsil ala bilərkən, 150 ballıq ixtisaslarda öz təhsillərini davam elətdirirlər. Təhsil Nazirliyindən isə bildirildi ki, transfer məsələsində əsas tələbənin köçürülməsi zamanı topladığı balla Dövlət İmtihan Mərkəzində topladığı bal nəzərə alınır. Tələbələrin köçürülməsi zamanı tələbənin məlumatları tələbə məzun dövlət elektron məlumat sistemi ilə tutuşdurulur. Bal göstəriciləri yüksək olan ixtisaslara, eyni ildə aşağı bal toplamış tələbənin sonradan həmin ixtisasa transfer olunması mümkünsüzdür. Çünki köçürülmə zamanı həmin tələbənin Dövlət İmtihan Mərkəzinin imtihanlarında topladığı bal transferin əsasını təşkil edir. Aytən Quliyeva əlavə etdi ki, tələbənin transfer olunması üçün əsaslı səbəb olmalıdır. Həmçinin transferdən öncə ödənişsiz əsaslarla təhsil alan tələbə transferdən sonra ödənişsiz təhsildən də məhrum olur. Ləman Abbaszadə, Cavidan İlhamoğlu, Sərdar Əliskəndərli, ATV xəbər.